Herkəsə salam, Triginta Septem kanalındayıq, Ratatoskırla danışmalıyıq, mən Septem oyun seriyasının sponsoru isə Kral Games. Biz isə davam edirik burada, Sistanla danışmalıyıq, deyil, çox təcil edir. Bəylər, kobud danışdığım üçün bağışlayın, amma... Lakin daha fazla geçmədən durumu düzəltməlisiniz. Yalvarıram deyir, lütfən Helheim'a dönün və nə yaptınızsa düzəldin. Qovur bizə Helheim'i qısaca ki, rədd ol Helheim'i. Lütfən bu səfər sıçmayın. Mən də anlamıyorsan deyir. Yox. Sən yaxşı gördüm, rahatladım. Okey, wow. Deyir, uyda deyir, onda gerek tez-tez qaçmalıyam deyir, Atreya deyir, zarafat, zarafat. Bu nə silahdır deyir? Drapnir'dan düzeldilmiş bir silah, hekayesi nədir bəs, bilmirəm. Orada olsan sorardım. Darından at çəkər ki, soruşa bilmədi. Üzükdən düzeltmişik, deməli üzüğün adı Drapnir'di. Nizənin adı elə Drapnir gedir de, yəqin ki. Üzük de çoxaldan üzüydü. Drapnir mızrağı, hə. Atreya maraqlı ki, ümumiyyətli silahlardan çıxdı. Gel, yetdi yaz. Az neydi? Helheim'a gedek. Az ona göre dedim ki, bir dakika pişiyi var, şıqafımın içine girdi. Tursiqlərimin arasına. Aa, oha! Atreus. Elə düşən kimi qabağına getdik. Məhdələmin qorxmuşdu, uzun zamanlı zincirliydi. Canını yakmayalım, olur mu? Çarəsiz yaratıqlar ən təhlükəlidirlər. Bilirəm. Davay dey, kesməliyik vabşam, oralar. Deməli bu it nağarı, bu o, Odin'in quşu. Dayan, Odin'in gözü, dayan, Odin'in gözü, gəl bura. Aha, gəl indi bununla əlləş. Aa, yanından keçdi. Dayan, mızrağın ağzına bəhməz, gözü görüm. Bilirəm, deyir ki, şey at ora, mızrağı at. Sən haradan bilsən, mızrağını ətə işlətmək lazımdır. Amıq gəd, amıq. Mən siz səsini kəs. Görsən, burada quş vurmağa çalışırıq. Sən xoşuna gələrdi. Başa düşsəydin, nədən ki söhbət gedir. Tələsirəm, vəsio. Quzğun ağacına göz açsaq, nə olar? Məncə də gedib atarıq, çünki 4-cü sandığı açdıq. Getdik. Nə danışırdım əmən? Nəysə, bu it canavar, Helheim'in köpəyi. Hansı ki çox məşhur imiş qarım, hansı ki hamı dəhşətə gəldi, deyək ki uyda sən nağarmısan amıqsad, qarımı mı azad eləmsən zad? Aha. Bir şey özünə yer tapdı, şqafın içində, tursiqlərin arasında. Vay be, rüzgar gücü super. Diyanəyə onu bildim eləməyini, rüzgar gücü oldu da. Bu nədir bu arada? Peki belə eləyək bunu. Niyə qırmadı bu? Yer var axı qırılmağa. Yəqin aşağı düşməliyəm, hə? Çıx görüm yaxşı. Buradan ara yuxarı belə çıxmağa mənası yoxdur. O tərəfə gedirik. Yaratağı söz məni Odin mi söylədi, nə? Yox əlbəttə ki. Niyə ki? Onunla işləmirsən ki? Düşündüyün kimi deyil. Nə vaad edərsə etsin, ona güvənmək olmaz. Güvənmiyərim. Amma onda bana gereken bir şey var. İzaha çətindir. Deyəsən oğluna güvənməyi öyrəndi Kratos. Fikir verin, artıq sorğu sual eləmir hələ ki. Yəni hələ ki də. Sox çivə. Sən də. Sox çivə. Zor söhbət daha. Ayda, nəysə, səhvən gücü işlətdim. Eb yox, buna da gedər. Şak şak şak. Şak şak şak. Oha, dondurdu məni. Oh, buz gibi ya. Yəni də. Davay, döş. Tez öldü. Çox tez öldü. Dur. Bu belə. Niyə qırılmır? Buz yolu kəsir. Buz yolu kəsir. Ha, onda ardıcılıq söhbəti var da. Birinci bunu partlatmaq lazımdır.
Görürüm deyir. Farklı bir şey açıdan baksaq. Bir şey... Belki neyse kaçırdırdıq. Məncə də neyse kaçırırıq. Ama hələ ki bilmirəm neyi. Yaxşı çıx gözlə can doldurum. Bu arada ağır runik hücumumuz yox hələ ki buna. Bu nədir? Oxu görüm. Kanadın rüzgarı. Kanadın rüzgarı şeydir o. Yekə quşun şeyini deyir. Harizgildir dua. Harayız velgra dua. Aha, yaxşı. Aa, birinci bunu. Yoxsa eyni anda vurmalıyıq üçünü də, hə? Qoy bir dənə onu yoxlamamışdıq. Hə, eyni anda lazımmış. Mən də deyirəm, niyə alınmır? Bo, bo, oyandı zamıqlar. Oyandı zamıqlar, ox. Bunun belə bir şey də var imiş, bilmirdim. Dondurdu yenə məni. Niyə üzümə gəyirirsən, ha, 8-dan sonra, hə? Niyə? Niyə amıq? Bu da belə. Oh. Bo, sən belə şey də bacarsan? Gördünüz mü onu? Gördünüz de o qıraşına vardı. Getdi ya. Gedək görə qramdı, qarımdı, nədir, hardadır o canavarı öldürək. Odin'e yaptığın iş, açıqlaması zor dedin, niyə? Mənə güvənmən lazımdır. Haqqım yox, bilirəm ama yenə də güvənsən. Onda sana gərəkən nə var? Niyə demirsən ki? Durum karmaşıqdır, başa düşsən. Və sən? Nədən yeni bir silahın var? Savaş istəmədiyini sanırdım axı. İstəmirəm ama. Karmaşıqdır. Ox, nə peçat qoydu Atrey. Kratos'a Kratos'un dilinde izah elərdi qısaca. Deyir, döyüş istəmirdin ama silahın var da. Deyir, istəmirəm ama karmaşıqdır. Eyni söhbətdə məndə də Atrey deyir. Qısaca ata bala bir-birinə güvənməlidirlər. Güvənməsək söhbətə xeyir yox. Hər kəsin ayrı sirri var. Bəzən sevdiklərimizi qorumanın tək yolu budur. Odin dərt eləmə, dönməyə niyyətim yoxdur. Bunu duymaq gözəl. Bunu eşitmək zordur. Aha, yenə bir dənə də yarıq. Helheim yarığı. Diyar yırtığı, qarım boş durmamış. Freya'nı nasıl kapattığını çözdüm galiba. Düşmanları uzaq tuta bilərsən? Evet. Hazır olunca söylə. Davay. Döyüş, döyüş. Hel yürüyünlər izlərsək qarımı buluruz deyir. Ona bak, o tərəfə gedirlər. Deməli söhbət nədir uşaqlar? Bu diyarda, bu diyarda, bu qılınclarla döyüşmək lazımdır. Çünki bura buz diyarıdır bir növ. Yəni Midgardda bu dəqiqə soyuqdur. No, baxın da, burada elə bil ki ölüm buzudur da yəni. Ona görə fikir verin. Buradakılar hamısı buzdandı. Plus təki alovdan daha çox hasar alır türklər demiş. Al, amıq gədə amıq. Qalxanın azada bax. İqruşka, plastik qalxan alov əlinə gəlib. Evet, tayç, bu R3-ü basmağın mənası da yox. Onsa belə şaqqılda geçsin. Elxan demiş şaqqala. Şaqqala bunları. Bağlamadın amıq. Balacalaşır ha, buna bak. Sonra artıran var. Buna bak, buna bak, buna bak. Al. Get, zagar al biraz. O bir stone üstüne geldi, kucağına oturdu. Ha, sen bu gülle atmırsan axı. Bo, o, o, bo, bo. Bo, siz ne varsınız, alayım. O. Bunu elirmiş o. Bu ne eləyirmiş o? Qəzəb. Orada qəzəb var ya yeni açdığımız. Bu dəqiqə hal-hazırda aktiv qəzəbdir və gördünüz də nə qardır. Qəribədir. Al. Amıq. Qəzəb. Nəsə maraqlı söhbət oxşuyur. Elbil tək rəqibi tutur, tək rəqibi tutur. Helin dibinə qədər başladı iliklər. Kəsin başqa yırtıqlar da var deyir. İşlik etdiyin üçün sağ ol, məcbur deyildin. Deyəni gözdə. Hədəflər, iyiliklər. 9 diyarın qoncası, bu heç, bu çiçəklərdir.
cinnətkarları məhv elə. Deməli söhbət burada bilirsiniz nədir? 12 dənə cinnətkar ya 11 dənəsini ya da ki 12 dənə cinnətkarı öldürəndən sonra şey olur. Kralla dalaşırsan. Kral da elə bil Valkyorların kralı kimidir. Kapatılan hel yırtığı. Yaxşı 6 dənə hel yırtığı var. Ben babanım, hep yanındayım, elim ayağım tuttuğu sürəcə. Bal təkləntisi. Yax, qəşək görünür ama yox. Asgard'da nə işim vardı denən. Odin'a tərcümə yapırdım. Və bir maske var, onunla bağlantılı büyülü bir yarıq bulmuş. Məsələ biraz qarmaşıq. Aynen, ama orada yarışıtlarım da tanıştım, arkadaş olduq. Umarım hala arkadaşıq. Odin'a sadık olan güven olmaz. İnsanlara güven her zaman kötü değil. Tənha hiss eləməkdən bezmiş ama Matreus. Mən şu kapının nasıl açıldığını çözəlim olur mu? Asan da o kapını açmaq məzələn səndən. İlk dəfədir mi heli deyik? Bunlar hamısı o tərəfə gedir. İtin yanına gedirlər elə mi? Biz burada bir dəfə nə olmuşuq? God of War 1'i izləməyənlər varsa kanalda bütün seriya var. İzləyə bilərsiniz yan görevlər daxil. 100% keçmirik oyunu ama yenə də var da. Yəni bütün görevlər falan. Bilmiyorum, ben bunlara bir tane balta atım görüm. Vecdar ne de değil. Biz bura gelmişti oğlumuz için Helin alovunu tapmağa, ya neyinsa tapmağa Freya sağ olsun. Freya köməkləmişdi bizə onun için. Aha, bunu belə çəkməliyik gözə. Bunu götür. Kapı kalktıktan dişi... Aha. Belə eləsək nə olur bəs? Bağ açılmır. Oha. Bu nədənsə söhbət var maraqlı. Aha, deyəsən tutdum temanı. Deyəsən tutdum temanı. Bunu bağlayırıq belə. Yo, birinci belə eləyək. Gözlə, gözlə. Deməli gözlə. Gözlə. 1 2 3 1, 2 Bu Belə ha Qəşəy alındı Getduq Deyirəm də bə Məntiq Məntiq fışqırır harda Kim Yenə var kimsə deyir. Hə. Sənsən amıq. Qalxanın azada bax bunun. Ay Allah. Elə həvəslə də gəlir ki, qalxanını, balaca cupulu qalxanını götürüb üstümüzə. Vəsə da bir dənə sənsən də Kratosu məhv eləyəsən. Qalxanın azadla. Amıq gəd amıq. Kəsin səsini. Qutardınızmı? Getdik. Bu belə. Burada xazına var, xazına. Aha, buradan deyir geri qayıtmanın yolu da konkret. Ha, fisio bir tane yol budur. Da. Kofemden bir qurtum. İndi mənə bir sizlə maraqlıdır. Bu Helin köpəyi görürsən quşla dalaşmır. Oradadır bax. Görürsən onu koca diyarı yerlə bir eləyir. Görürəm elə yerlə bir eləyir. Bunu da tutur. Bu da belə. Yiyir ha, haqqı ona bax, heç neləmir, prosto çiğnir hər yeri. Yeki quşanı bə. Davay deyir, getdi onu dayandırmalıyıq. Hamısı mənim suçumdur. Deyəni, sənin suçun oldu olmadı, deyən yolumuz onun üstü tərəfdir. Sənin suçun oldu olmadı. Mızrağı götür. Mızrağı aşağıdan vurulmalıdır. Yaxşı bucaq lazım deyir. Bucaq yaxşı o tərəfdədir bax. Yaxşı bucaq butana bax. Bo, siz kimsiz hə? Bo, buna bax hə? Buna bax hə? Get buradan. Döşə, döşə məzahir, döşə. Getdun. Yaxşı, bu tərəfdə də var hə, yaxşı.
Gözlə orada daşlar var da. İndi qoyublarsa boşuna qalmasın. Qoy istifadə eləyək. Buna bax, buna bax. Bu da belə. Ah, ah, yenmədin. Nə pis oldu. Nə pis oldu, yenmədi. Vuranmadı sonun zərbəsini. Gözlə, deməli biz o tərəfə getməliyik, o pişi olaraq, yoxsa fazla kolaydı deyir. Nə, Kratoslu dilləndi. Nəcəb. Deyəsən, Atreyin sözündən sonraki tək əmzad. Kratos başladı biraz. Gəl bura görməmiq, gözlə, gəl bura görməmiq. Ay, sal, oralarda durma çox. Döşə məzahir. Quşları da bırax məzahir. Gözlə oradakına mızrağı soxum 3-4 dəfən. Gözlə. 1 2 3 4 5 Şart. Hop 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 hop. Mızrağ elə bir sürətlidir də külək kimi. Prosta fikir verin. Zərbəsi də güclü deyilir. Heç axotum yoxdur onu gev götürməyə. Gözlə buradakı sandığı götürək. Niyə götürəmirəm? Kim qalıb burada döyüşmədiyim? Hə, pisə qutardı. Aç. Canavar tərbiyyəçisi. Ağır runik saldırı. Bo. Bo. 3-3-1. Burada da 3-2. Əh. Yax. Dördüncü səviyyədə sərf eləyər. Dördüncü səviyyədə amma. Ancaq dörddə. Bu da əslində dörddə sərf eləyər. Hasar, yanma. Bizdə burada üçüncü səviyyədə. Yanma, hasar. No, Atlas daha 283-131. Prosto bunu daha tez istifadə edə bilirik də. Məsələ var. Bu da yaxşı söhbətdir. Tartarus öfkəsi. Bu da qəşəng söhbətdir. 3-3-3 olur belə də. Belə elə amma 4-4-1 eləyirəm. Burada 5-2-2 amma azdır. Nəysə, qoy qalsın hələ ki öz gücümüz. Məncə. Çox da şey eləməyək. Burada mına var bu də. Gözlə. Eləmə Kratus eləmə. Səbləşmə. O tərəfə çıxmağın yolu yoxdur. Bu tərəfdə də nə baş verir? Aha, tak. Bir qurtum kofe, bir qurtum kofe. Enerji yoxdur. Get to the. Buradan belə aşağı. Atreus, yalnız olmanı istəməm əlbət. Amma Asgard'a getmək də nəyin nəsi idi? Odin Ragnarok'u istəmir. Tamam, ona güvənməm amma yardımı lazım. Ragnarok'un olmasına ben de göz yumamam. Mən sana yardım edərdim. Amma bilirəm amma. Dur, o buradadır. Hara getdi? Az hara getdin? Ha? Tamam, sakin. Sorun yox oğlum, hər şey sonun yolunda, sakitləş. Oha. Demək ki, bu iti sahibi... Sakin ol. Dur, bir sadəcə. Nu, azından yemədi. Azından yemədi. Bo. Niyə oyandın, amıq? Bo. Sən başa düşmədim. Sən niyə oyanırdın? Yatırdın da. O, iki dənəsiz. İki dənəsiz və belə deyin də sizə belə şapalaqla qoyum. Bir dənə də belə qoyum sizə yanmaq. Ay, dayan, bu, ay, dayan, amı. Digit. Deyan, amıq. İndi səndən çıxacam əsəbimi göz. Al sənin təsərrüfatından bir dənə də kəllə.
Hələ buna, hələ. Qalxdın sən hələ. Sən qalxdın amıq. Sən qalxdın hələ. Helviken. Helviken nə dala, bundan adlarını kim çıxarıb? Hadi, buradan geçə biləriz. Qarımı takip et. Canımız su kimi gedir, düzdür. Ama eyb yox. Buradan düşməyin yolu yoxdur. Canavar ama çox zor canavar daha deyim sənə. Məncə onu öldürəcəyik, sonra Fenrir'in ruhunu soxacaq onun içinə. Başqa yol belə düşünmürəm. Ya da ki, nə bilim. Madem Odin'in dərdi Ragnarok'u önləmək, aynı fikirdəyiz deməkdir də. Öyləmi? Peki, mızraq nə için? Səni qorumaq üçün. Digər əsahaların yetmirdi. İzah elə, bunların burada nə işi var? Onlar ölüb deyir, ha bu iş mantıqlidir. Ölü baxı bunlar, fikir ver. Böyle bura yoxdur, yol bir dənədir. Mən Hell keçən dəfə də sevmirdim, yəni birinci oyunda da Hell'ı sevmirdim. Hellheim'i daha doğrusu, bu dünyanı. Çünki qarma qarışıq deyib, sən hər yer uçuqdu. Kimdir pıçıldayan? Erməni dilində danışan kimdir? Bo, sən kimsən aya? Bo! Yolcu, bir də canlı olunca heç çəkilmirlər. Bo, yolcu sən əsən? Yadıma gəldin sən. Bo, bo, bo! Bo! Sən niyə belə şey eləyirsən ki, dayan e? Sən buna borculuq deyirsən ki. Bir dənə də qoy. Al. Amıq gədə amıq. Ha. Aa! Son anda qırmızı oldu. Son anda qırmızı oldu. Xıyara bax, cığalbazlıq eləyir. Ala. Mən də belə əzəbləşirəm bax. Al. Digit. Yolcu amıq. Devam elə yoluna. Cındres. Yolcuları öldür. Sıç oğlu sıç. Hel yolcu. Bu da Hel'də olan da Hel yolcu. Nazarlıq hepsini. Qazap nimeti. Qazap spartofikasının gücünü artıran. Oh. Maraqlı söhbətdir. Qazapı etkinləşməyən şok dalğası yakındakı düşmanlara durum etkilərini tükdərək muazzam hasar verir. Sohbət zor sohbət da. Gəlin bunu qoşaq hələ ki, baxaq görəndir. Ben anlattım, indi sənin növbəndir. Eyni şey deyil. Mən sənin babanam. Sualımdan qaçırsan. Nə sualı verdi, yadımdan çıxdı. Aa, söhbəti tutdum, söhbəti tutdum. Burada bir siz nədir? Burada bir, iki. Bir, iki. Bir. Bir dənə vur. İki. Ya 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 ya. Çatdıramadım. Ay içinə bəhməz. Aslında buradan da meşleyə bilərəm. Mən xiyaram. Bir, iki, üç. Gəl buradan da. İki, bir, iki, üç. Sevmirəm bu söhbətləri, ama eləyirik də məcbur. Ayda, yox. Başa düşdüm, başa düşdüm, başa düşdüm. Belə söhbətdir burada. Bir, iki, üç. Bir də burada. Düz ucunda. Bir, iki, bir dənə də qoy. Üç. Oldu, getdik. Gidelim. Hadi gidelim. Bunu da geri çekelim, gedek. Ver yorum nə versən. Materialdan nə versən mənə. Hansı materialı verirsən, yaxşı. Taşdan kemik, kaya kərəstəsi. Taşdan kemik deyəsən atrayın popüsürü üçün idi. Oh, gözdə burada nəsə var. Aha, bu yolu deməli geri qaydacaq. Bu çıxış yolunu bizə veriblərsə yolu geri qaydacaq deməli. Gözdə o tərəfə getməliyik. Bu tərəfə də yol yoxdur. Başa düşdüm.
Yaxınıq, yaxlaşdıq. Söz ver, öldürmək yox, tamam. Söz verəm, amma öldürməməyə çalışaram. Deyə çalışaram öldürməm. Yaxşı. Söz vermirəm, amma baxarıq da, yəni. Ataların standart yola verdi cavabı. Nəticədə istədikləri kimi davranırlar sonra. O. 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 Mənim canım niyə dolmur bu dünyada? Ya yavaş dolur, ya heç dolmur. Ya çox tez xərcləyirəm. Burada bu var, bax buna bax, buranı boşuna verməyiblər. Bu da belə. Batdımıq. Getdik. Deməli buradan yol var dayan. Orada adamın nəyisə var üstündə. Gedək onu götürək. Burada... O qəşəy sandıq. Nə versə mənə alma. Hafif runik saldırı. 1000 əskəri mızrağı. O qəşəy söhbətdir. Bizdə bu dəqiqə 4-2-1-dir. Burada da ancaq hasard. Yox, bizdə hələ daha yaxşıdır. Bu arada 17.000 xalımız var. 17.000 xala nələr eləyə bilirik? Yetənəklər, Draupnir. Heç nə. Heç nə. Heçcə nə. Gözdə onda belə eləyək. Runik saldırıdan biraz artıraq. İkinci səviyyədir. 8.000 verib üçüncü səviyyə eləyə bilərik. Qalsın hələk. Kim bilir, bəlkə... Ah. İndi mənə bilsiz nə maraqlıdır. Mən o tərəfə getməliyim, yoxsa o bir tərəfə qayıdıb eləməliyim. Bura çox, bu yol çox uzandı çünki. Nə var, burada da yer var. Burada nə var? Prosta bu. Bu nədir? Kerti gümüş. Vso? Da içinə bəhməz. Yaxşı ev yox, ona da şükür. Nəsə, boşuna getmədiysə, nəsə götürdüyü belə yenə də şey deyil. Heyf olmadı vaxtımız yəni. Çıxıyorum buradan. Planın nədir? Doğaçlama yaparım deyirdim, amma qarımı kass etmiyorum. Odini allada bilməzsən deyir. Şimdilik allandı kimidir. Əmin misən? Oh, canavar parça... Oha! Gördünüz nə vardı? Qustu üstlərinə. Bu hara gedir ki belə? Burası mırtdaşır ya şimdi? Evcilləşdirəcəm. Əmin misən? Evet, kurtlara yapmışdım. Xiyar sən əsən. Cəhənnəmin şeyini evcilləşdirmək istəsən itini. Ay, mən ağıllanmıram da, bilsiz niyə ağıllanmıram? Mən ağıllanmıram, çünki bilirəm ki, o divara dəyəndə babat zərbə yeyirəm, amma yenə də dəyirəm. Bo! Bo! Amxa bax, hə! Alın, ikiniz də yanın, zaqar alın, bir kurs. Bu da belə. Can, öfkə. Qəzəb hələ ki, okeydir mənim üçün. Qəzəb, yəni, maraqlı görünür hələ ki. Düzdür, gözlədiyim bir şey deyil, yəni, Kratosdan daha böyük şey gözləyirdim mi? Ha, canavarı görürük burada. Zinciri qırmağa çalışır. Pək hələ, ben qarımı oyalacağım. Sən də baltanın zincirlərini dondurub bir yerə tutdur, qaçışmasın. Yox, çox təhlükəlidir. Gözəl plandır, yaxşı da. Kratos, dur. Nərr, ramıq. Başa düşdüm. Nəysə, oğluna az da olsa güvənməyə başlayır. Fikir verin, aha. Bu deyil, bunu götürməli deyiləm. Qorumu zincirin ucunu dondurmaq üçün baltayı fırlat. Qarım kaçmadan zincir haqlarını elə keçir. Nəyi? Hə. Getdik. O, üstümüz əsəbləşdi. Oha, başımıza dağı... Atreus, çəkil! Oy, bilə, pox olduq.
Yaxşısan? Azad dönüşümün kontrol etməyi Odin mi öyrətdi? Yox. Onun öyrətdiyinə güvənmək yox. Bir daha kina mənim yönetimimi yapacağız. Yaxşı. Yaxşı efendim. Neysə. Qısqanırsan ha Odin ha? Ver görün baltanı. 20 gümüş. Ha, aç görün buranı. Quş anı. Mən quşu görmək istəyirəm. Quş yoxdur bu dünyada. Niyə? Əvəzində xiyarlar var belə. Bu da belə. Bunlar da belə getdi. Götür bunu. Burada heç nə yoxdur. Bilsiniz burada ətrafı niyə qırıram? God of War əvvəlki versiyalarda PlayStation 2, 3 olan versiyalarında da belə deyim. 2018'de olan yox, ondan əvvəlki God of War'da. Orada hər kimsə qabları qırmaq sərf eləyirdi. Çünki içindən qırmızı şar çıxırdı. Niyə işə yaramadı ki? Bilərək məhv etmədin, deyil mi? Şimdi güvənməyin kim? Affedersin, haksızlık ettim. İşe yarar sanmıştım. Səbr elə, bir yol taparıq. Tapmağına tapacaq. Ha, mızraq. Həmişə bir yol var. Deyir, ora yuxarı çıxmalıyıq, deyir, həmişə bir yol. Gördün mü? Niyə ağlıma gəlmədi ki? Sözüm hər zaman bariz deyil. Göz qabağında deyil yəni. Aha. Bax görməmişdin də mən. Yalandan eləyə göyə görmədin. Lazımdır ölmək sizə indi. Rahat dünyada yaşayırdınız da özünüz üçün. Al, şu. Döşə ona məzahir. Döşə məzahir. Döşə. Döşə, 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 döşə məzahir, döşə. Bu da belə. Elə də çətin deyil day. İlərdən səs gəlir. Sırada mənim yönətimim var deyir. Qalibə yönətimin demişkən düşündüyünü kast etdim. Amma başqa bir çarə bula bu yaratığın verəcəyi hasarı dizginləyəcək. Gücümüz var və kullanacaq. Peki neyse öldürməyə gedirik. Xilas eləyə bilmədik ona görə öldürürük. Hanı barıdı özü? Quş yox deyə. Yoxdur quş. Heyf. Deyəm mən bir siz nə eləmək istəyirəm? Mən bir dənə internetdə elə belə qabağıma çıxdı ki, bax bu bu heç. Bax bu var ha bu. Bu əslində çox güclü bir şey imiş. Bax bu sedr zehri patlaması. Bir dənə bunu götürək. Düşündüyüm şeydir. Ha. Bu əslində kifayət qədər zərərli bir şeydir deyim sizə düşmənlər üçün. Belə bir yerdə dayanan bosslar olanda onlarla döyüşmək də yaxşıdır. Meyginin tilsimi. Yaxın döyüş hasarı yox, rədd elə. Bifrost çakramı fırlat. Bir dənə bunu artırırıq. Bir də bunu artırırıq. Haydi, dəyişə bilmirik. Nəysə, onu dəyişib götürəcəyik. O... Bifrost'u mən eşitdiyimə görə ən güclü şeylərdən biridir. Rölüklərdən biridir Bifrost çakraları. Çakrumları daha doğrusu. Aha, hara? Buradan belə. Buradan belə. Buradan belə. Düz burnuna. Ayda. Öldürürük də qısaca, hə? Mənə bir siz nə? Oh, Səhnəyə bax. Al yan biraz. Bir dənə səhnəni gördünüz onun şeyini. Aha. Oy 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 mən bilmədim nə qarayacaq ona görə mal kimi baxdım. Deməli dişləməyi var onun. Nə söyləsən boş Atreus. Qulaqlarından bir dənə belə. Bəlkə belə eləsəm də nə olacaq? Ala hara getdin ala. Nəysə işə yaramadı. Aha. Nə aracıq elə olandı.
Xiyar sənsən. Nə zincir? Gözdə. Onun zincirləməyə yer var görəsən arasa. Zinciri dondur, güvən bana. Zinciri dondura bilərik. Yaxşı, dondurdum. Don. Niyə donmadı bu amıq zinciri? Aha, aha, aha. Nəsə oğluma güvənmək istəyirəm. Döndürdüm. Nahar. Nahar mı istəyir ki, bu başa düşmədim. Ha, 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 geri çəkək. Yaxşı bildim. Qəşəy çırptıq onu yerə. Aa, yerə düşdü, davay. Nə, niyə belə döyürük bunu? Aha. Oha, oha. Bunun belə gücü də var. Bo. Bo. Raket çıxdı ağzından. Özüm qəsrin qalxanı dolduram. Al, qalxanla bir dənə də belə. Dayan, hala, yani bu sərf eləmirik. Spartalı öfkəsi, hiddət. Burada konkret yiğitlik söhbətidir. Bunu da verək 9000-imizi bura. Deyənə yetenek. Çox zor vaxtda döyüşün ortasında yetenek istifadə eləmək. Nəysə. Oha. Nəysə, çox uzaqda oldum bu dəfə. Donduramadım. Burada can vardı hanı. Oha. Oha, son moment oldu deyə tutuzduramadım. Oy, sənin ananı. Elə eləmək olmaz axı. Davay, çabuk zinciri ələ keçir. Keçirdim də keçirmə. Can verdən ha. Mən deyirəm də bu iti öldürəcəyik biz. Aha, oha, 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 oha. Nə oldu ala? Döşə ona məzahir. Döşə məzahir, döşə. Bəlkə bundan eləyək. Biraz da onunla döşə. Oy, bilmədim belə eləyəcək. Bilmədim elə eləyəcək. Oha, oha. Olmaz axı belə eləmək. Ay çubuş. Aha. Səhv elədim. Şey, rolüki dəyişməliydim axı. Dəyişmədim. Ayda. Çəkilmişdim axı. Nəysə. Al. Öl belə. Sən də belə getdin. Sən də belə getdin çubuş. Aha. Oha. Oha. İndi gözlə. İndi getdi sən. İndi getdin sən. Ah, çəkdi biz özümüzə. Baba! Babasını apardı çubuş. Amma epik döyüşdü deyim sizə. Bir dənə sual. Tanrılar zaten bundan belə qorxurdularsa bu canavarda. Niyə özləri öldürmürlər? Yəni indiyənə kim niyə öldürməyiblər? Atre, sütün, çabuk. Tamamdır. O, indi Atrey'i sıxırıq. Davay Atrey, tanrı gücünü işlət. Boğduq eləmi? Sio, boğazını qırdıq. It is over.
Bitti. Keşke böyle olmasaydı. Kasmaçta da ölməsi də mənim suçumdu. Bəzən başqa çare yoxdur. Bilirəm. Helheim'dən ayrıl. 100% Fenrir'in ruhunu mən ya şey deyim, 100% Fenrir'in ruhunu soxacağıq bunun içinə. 100% əminəm. Ya da ki başqa canavarı, nə bilim. Atrey, getdik. Başqa bir planın yoxdursa, məsəl üçün, Fenri dindirmək, dindirmək nə da, diriltmək kimi planın yoxdursa. Fenrir. Nır, nır. Nı ilə rı ikisi bir yerdə demək çox çətindir. Bilmirəm, təkcə məndədim o, yoxsa hamı da elədi. Nır, nır. Fenrir. Fenrir. Deyirəm axı, evə dönə bilir miyiz, deyir Atreus. Bilirəm, ürəyimi bağlamalıyam. Aha, bu nədir? Kalkan. Oha, təzə kalkan bıraq tapdıq. Savunma azdır. Şans çoxdur, can da azaldır. Bu nə verir? Düşman hatlarını güvənə yarmaya uyğun bir kalkan. İndi ox, lazım deyil. Burada nədir mexanizm? Çətindir. Aha, şütədə. Mən elə bildim tutmayacaq onlar bir-birini. Yoxluğundan Nornları aradım. Dedilər ki, Heimdall Asgard'da səni öldürməyə niyyətli, öldürmək niyyətində imiş. Heimdall mı? Nornlar mı? İnanmırsan sən inanırdın. Ya, elə bildim inanmırsan. Ya, taley söhbətinə də. Nornlar azada. Təbii ki, inanır Nornlara zada. Çünki... bu nə də lan? Bu kimdir? Oh! Canavar sağdır! Amıq! Necə? Qaçalım. Necə? Daha yerdəki deşikdən qaç. Ciddi sən hala canavar ölmədi. Nasıl döndü bu? Nə yapacağız bilmirəm. Necə yani? Sakin durma, çuxur. Ara, merdivenlere, dışarıya çabuk. Hadi kırılın, lan kırılın buradan. Gömsüz canavar düşüb dalımızda. Ölümsüz canavar. Bu axı ölüdü onsuz da. Ona görə lə. Yani bu onsuz da ölüdü. Ölünü öldürmək olmur, axı özdə ölürlər dünyasında. Yolumuzu kapattı. Buna bak, əsəbi deyil lapda. Aa, buna bak, mızraq söhbəti var burada. Oh, kaçtı onu. Atla. Diyan, mənim fərciyəm odur ki, bu dəqiq ölməməyinin səbəbi. Yəqin bu onsuz da ölüdür, bunun bədəndə ruh yoxdur. Sadəcə olaraq, Helfeymin köpəyi deyilən bir şeydir. Öldürmək olmur. Bu bir variantdır. İkinci variant odur ki, Fenrir'in ruhunu ona göre soxacaq bura ki, ölsün. Ya da ki, kontrolu elə bax. Neyse, get deyək. Sevirəm teoriya deməyim. Oha, oha, oha. Bu nə də? Bunlar bizə yol verəsi deyil, ona göre döşəməliyəm onları. Başqa yol yoxdur. Dikkat. Dikkat eləməyinə dikkat eləyək. Atreus, yaxşısan? Getdi canavar. Getdi. Onu bulamazsaq diyarar ölülərin işğalinə düşəcək. Çökərlər. Sakinləşməyi öyrənməlisən. Aklım asıl kaçarkən çalışırmış. Başqa nə öyrəndin? Bir-birimizə güvənincə daha yaxşı iş baş çıxardıq. Oo, qəşəng.
İtardan çıxacaq buralardan ha. Buralardan çıxmalıdır. Duydun mu? Nerdə bu? Oy bla. Oho, nəpsi də ala. Balaca uşaq sosqanı dişlərin arasında gəmirdiyi kimi. Dalaş. Yaxşısan? Qalxanı tutmaq istəmir Kratos, niyə? Belə elədi, yala. İndi oldu mu? Aha, bunun... Aha, bunun hər yerində bir şey var. Mizraq üçün hədəf. Oh. Oha, ay da qoymadı atamı ona. Bu da belə. Biri də getdi. Yorulmadın mı? Canavar deysən dədəni. Deyəm bunu. Yani bu şey növbətçisi hardadır? Aha, ne oldu bu? Hadi kalkma, kalkma. Bu da böyle kalkmamalı aslında məncə. Ay da yine işləmir deyir, görürəm. Nasıl ayağa kalka bilir ki? Doğası odur, değiştirmeye o zaman. Hemen değiştirelim doğasını deyir. Sanki öldürəcəklər ruhu. Gördünüz? Der sanki öldürəcək ruhu yoxdur. Gördünüz temanı? Gözlə, halledəcəm qaliba. Sıxırtına çıxmama yardım et. Nə? Güvən bana lütfən, həll eləyəcəm. Öylə olsun bakalım. Zayıf noktalarını mizraq... Bunu görəsən, ey... Aha. Bunun zayıf noktaları... Oha, oha. Diyan, bunun zayıf noktası bir de buradadır. Neyse, bunu her yerini piercing elədim. Ha, Diyan, bu söhbət o söhbət deyil. Bu belə nə qədər ayağa qalxacaq? Diyan, Diyan. Bu söhbət bunu öldürməkdə deyil. Söhbət bunu batırıb burada onun belinə çıxarmaqdır. Davay Atreus, çıx onun belinə. Fırsat, R3, sərsəmlətdə. Yakala şunu, davay. Mən dediyim söhbət oldu. Ruhu yoxdur prosta öldürülməli. Prosta meyitdir da, yəni ölü canavar. Qəzəbdən ibarət. Şimdi. Bu da Fenrir'in ruhuna sal. Lütfen işe yara, lütfen işe yara. Üzgünəm. Vekya. Bak Fenrir'in ruhu girdi içinə. 100%. 100%. Dedin ne elədin? Ne oldu? Danış Atrey, danış. Onu tapmalıyıq. Tez ol. Atasını onda izah edəcək ki Fenrir'in ruhu, Fenrir'in ala, niyə Fenrir deyəmirəm? Oh, qəribədir, qəribədir, bilmirəm. Nəsə, n hərfi okeydir, r hərfi də okeydir, amma ikisi bir yerdə nəsə. Sanırım Fenrir'in evdəykən Fenrir öldüyündə yaptığım büyü vardı ya, yadında. Farkında değildim ama Kazara ruhunu sağıma koymuştum. Ruhlar güçlüdür. Düşündüm ki belki Fenrir doğasını değiştirebilir. Evet, işe yaradım bakalım. Yes, düz tapdım. Teoriyam düz işledi. Teoriyam düz işledi. Qəşəng, hoşuma geldi. Elə bir məmnuniyyət hissi yaşadım ki bu dəqiqə. Nu məntiq idi əslində, teoriya da deyil. Deyir ki, bilmədən Fenrir'in ruhunu keçirdim şeyə, bıçağın içine. Büyü yaptım da, şuur altı. Deyir, soxdum ora Fenrir'in ruhunu ki, belki o təbiyyətini dəyişdirəcək. Burada iki variant var. Yev öldürəcəyik bu dəfə bir dəfəlik.
Ya da Chiefs of Freya saldırmadan önce seni Midgard'da bulduğumda beni koruman gerektiğini söyledin. Neden? Bir kehanet gördüm. Kollarımdaydın. Ölmüştün. Ben de gördüm. Jotunheim'da. Ne? Bilirdin? Beni sıkı çalıştırman da bu yüzünden idi. Bir gün hayata göğüs germen gelesekti. Boşun. Sağ kalmalı olasın mensiz. Öyle bir şey olmayacak. İmkan vermerim. Heç vaxt. Her yolculuğun sonu var. Bunun yok. Bu cür yok. Yo, Atreya hürmetim artır. Atrey elinden geleni eləməyə çalışır öz aləmində de, öz çərçivəsində ki, atasını qorusun. Atası belə qəbulla. Atası neçə ilin generalıdır da, yəni döyüş, savaş tanrısı, general. Yəni, qəbullanıb artıq taleyini. Balacalaşdı bu. Hə, balacalaşdı. Ha, gözləri də dəyişdi. Vidi de değişti. Fenrir'di bu. Bağışta incittim seni. Keçdi artık. Söz. Fen? Sen? Fenrir! Fenrir oldu. Vidi de değişti. Bakın balacalaşdı özü dedi. Ama yok öyle hemen eşe boydadı. Ağıllı çocuk. Özü fikir verin biraz değişti vidi fasonu. Biraz yoku çok değişti. Gözler de değişti. Ben de seni özlemiştim. Şey yaracağını bilirdim. Bunu da tanıdı bak. Başardık. Gördün oğluna güvendin. Axırı yaxşı oldu. Otur. Necə ola bilər bu? De büyüsüdür bu. Bir şeyler öğrendim. Asgard'da mı? Onunla bir ilgisi yoxdur deyir. Yenə sirrər. Yox. Bir söz. Tutacağıma güvenen birine verdim. Anneme sözümü tutmağın kimi. Anamın sözünü tutduğun kimi. Ona bak ya Allah. Gör ne şirindi. Gör ne şirindi. Bak bana güvenincə neler olur. Fenrir hayata qayıtdı evə. Zor. Bunun elədiyinə bax ala. Tamamdır. Diğerlerine haber verip ne yapacağımıza karar verelim. Fenrir. Kurt Fenrir'in sağlığını epeydir kötüye gidir. Sağlığı yaxşıya getmirdi. Atreus çok sevirdi, aklının başını toplaması gerek. Neyse, bir zamanlar təhlükəli diyarları parçalanan Hel köpəyi, şimdi Atreus'un kurdu Fenrir oluverdi. Fenrir'in ruhunu alıp bıçağında muhafaza etmiş, bıçağı qarma saplayınca ruh bədənə aktarıldı. Oğlumun kabiliyetlerinden korkmuyorum, ama becerdiği işler hayretle izliyorum. Becerdiği işleri hayretle izliyorum. Ay da... Uf da, uf deyirəm sizə. Nurlar Heimdall'ı beni öldürməyə kalkacağını söyləyincə, mızraq bunun içindir, deyil mi? Düzdür. Heimdall hiyarın təki, ama sən artık tanrı katili deyilsən. Haqsız mıyım? Savaş istəmirsən. Hayır, ama səni korumaq için nə lazımsa edirəm. Hel köpəyinin gücləri Fenrir'dədir. Fenrir indi öz olub, özü Hel köpəyi, özü də eşek boyda, özü də gördünüz. Kratos bir kəlmə dedi evə. Evə deyən kimi bir dənə yarıq açdı, keçdi yarıqdan o bir tərəfə. Evə də yani ev. O birisi canavarlar bunu görsə vəbşə şokda olacaq. Ki uy bula, bu nə buydu? Böyümüsən əsən. Zor söhbət idi ha. Zor, zor yox, möhtəşəm. Çox möhtəşəm. Belə uf söhbət idi də, yəni sizə deyim. Gözdə burada mızraq var. Mızrağam aşağıdan vurmalıyam, hə? Görən ora vursaq mızrağı nə olacaq? O tərəfə getməli deyilik. Onsuz da o tərəfə vurulmalıyıq mızrağı, bildim. Oy da, nə zor bölümdü la. Mən də dedim ki, fisio da, yəni Fenrir öldü, fisio, o izi bu izi yoxdur. Sən demə Fenrir belə xilas eləyəcəkmişik. Fisio yaradı. Ha. Getdik. Wow da, yəni wow. Düz, oh.
Aa, oğraş quzğun. Ve burada da keçid. Gözde görü. Ay, belə qorxdum pişik məni. Ha, o tərəfdə yol var imiş. Gözde elə yeri gizlədə bilər ki, buna bax. Amma keçmək də olmur, niyə? Niyə? Ora keçmənin bir yolu mütləq olmalıdır. Konkret bir fikir ver, yol qoyublar ki, gəl gəl də, yəni gəl Septim. Gəl Kratos. Yol bildim, sağ tərəfə getməliyik. Bəs bura? Yəni buranı hardan çəkim mən? Gördüm şeydə, yəni okey. Ha, gözü görüm. Sən ora nətər düşdün, hə? Amıq, sən ora nətər düşdün? Ha, buradan? Ha. Siyo, mən deyilə bildim. Götür, görün bunu. Çək bunu. Süper açıldı, bəlkə mühürlər dişli. Ayda, söhbətə bax, hə. Adam siftə tutmaq istəmir söhbət, yəni tuta bilmir. Siftə çətin də tutmaq temanı. Baba, madəm qədərlə güvənilməz, nə dedikləri niyə umurunda? Məsələ sənin canınsa, işə san... Məsələ sənin həyatındasa, canındasa, şansa bıraxmaram işi. Başa düşdüm. Aha, indi gə qərar ver də sol tərəfə, yoxsa sağ tərəfə. Gəl bura görüm amıq. Öl elə. İndi gə qərar ver də sol tərəf, sağ tərəf. Gözdə. İyilik yox, iyilik yox. Yol, kavuşma. Mistik keçidə dön. Deyəni dönməyinə dönəlim, dönəlim dönməyinə. Mistik keçid bu tərəfdədir, biz də yaxınlardayıq hardasan. Ha, o tərəfdə onsuzdur, vsyo. Deyən gedər ora, gözləyin. Mənə o birisi tərəf əslində maraqlıdır. Biz ora mızrağı batırdıq da, gördünüz? O tərəfdə nə var? Burada da bir çiçək. Aa, boşuna gəlmədim onda. 9 diyarın çiçəyi. Tahminim ruhaçan. Ruhaçan çiçəyidir bu da. O, yo, yaxşı ki qayıtdıq. Yaxşı ki qayıtdıq. O 9 çiçəkdən biridir. Hər, elə bil, hər diyarda bir dənə çiçək tapmalıyıq ki o missiyanı tamamlayaq. Bir dənə missiyamız var. Burası maraqlı, nə eləyəcək, nə verəcək bizə o. Gəl belə eləyək. Nə oldu? Ala, niyə? Niyə? Niyə yox oldu? 1, 2, 3. Bura. 1, 2, 3. Ay da, vaxtından tez bıraxdım. Ver görüm baltamı. Tələsən təndirə düşür, söhbəti həmişə düzdür uşaqlar. Neçə dəfə sübut eləmişəm onu kanalda. Bir imkan ver, buz çatsın da yuxarıya. Elə sırazı qopardıb qaçıram. Və burada solda yox. Ah! Qartal! Quş! Amıx! Yekə ondan! Bunu deyirdim mən, yox deyə bildim. Baxın, bu Harvesger, konuşalım mı? Danışa bilirik bundan biz. Heltuney. Oha, yeni bölge açıldı. Ha, indi danışa bilirik bundan biz. Çöndü bizə baxdan ava. Oha. Nədir? Keçən bölümdə bunu danışdığını eşitməmişdi ya. Məsələmə. Kapatılacaq 6 yırtıq varmış və təşəkkür bəkləməyin deyir. Heç açılmaları gerekmiyormuş. Haqsız sayılmaz.
4 qanadlı quş. Deyir ki, qarımı sərbəst bıraxdıq. Bu səfər qarımı sərbəst bıraxdıq. Helheimə çəkib çevrilən kartalla konuşduq. Daha öncə buraya gəlib köprü bekləyicisi savaşdığımda səs etmədən izləmişdi. Bu səfər qarımı sərbəst bıraxdıq. Helheimə 6 yırtıq yaratdaşdıq. Bundan heç xoşnut deyil, amma görünüşə görə düşmanımız da deyil. Böyləsi daha iyi. Deyir, keçən dəfə gəldi, orada körpü bekçisi vardı, onu öldürdük. Səsi çıxmadı. Gördü, bu dəfə qarımı bıraxdıq, poxa-poxa qatdıq. 6 dənə yırtıq, o da deyir ki, 6 dənə yırtıq var, gedin bağlayın. Bağlayıb gəlsək, bizə görəsən nəsə bonus düşəcək buradan. Düşməz, inanmıram. Öz ağzında dedi axı, dedi ki, təşəkkür bəkləməyin. Yəni, gedin vaxtında bağlayın. Mənə bir siz nə maraqlıdır? Yırtıqlar xəritəyə düşüb ya yox? Bu heç, burada bu amıq var, bunu döyə bilmirdik. Onu döyəcəyik. Görün, yırtıqlar ardadır ki burada. Xəritədə düşməyib, yox. Xəritədə yoxdur. Bura gəlməliyik o heç. Məhz eləmə, məhz eləmə də, məhz eləmə də. Nə oldu ə? Nə vardı, nə amıq? Yaralamadın heç oranı, hara? Ə, dırnağını bura ilişdirmişdin. Xiyarsan əsən. Öz ayağını hiç ne olmadı öz. Ben gözlüğüm burada kiçik problem yaşadı məhzi. Məhzi, ay yok he. Ha, heç nə yoxdur, yer gedə artist eləmə. Köpək qızı. Gedək, gedək, gedək mestit, mestit nə da? Mistik keçidə gedək. Geri dönək, camatı izah eləyək ki, nə pox yemişik. Ya, yırtıqların şeyi yoxdur, xəritədə yeri yoxdur. Bir də axtarmalıyam. Burada iki variant var. Ya uzun yoldan gedəcəyik, tək-tək axtaracağıq. Ya da ki, internetdə girib yerlərini öyrənəcəyik ki, haradadır. Məncə bu ikinci variant daha yaxşıdır ki, daha sürətlidir. Ha, bura gəlmişdi biz. 6 dənəsi. Görəsən, mistik keçid gömülmüş. Həll eləyərəm. Yox, məsələ, kofe sənlik deyil, südlə deyil çünki, badam südündəndir. Badam südü nədir bilmirsən siz. Sizin aləmdə o yoxdur elə şey. Sorun nə? Eski halimə geri dönüyorum. Hansı halına? Qızğın kimsəyə güvənməz halıma. Şu an səninləyikən və öncəsində də. Şu an səninləyikən və öncəsində də. Nə? Məsələ mə? Nə olar? Səni uzaqlaşdırdım. Məsələ məzələmə də. Sənsiz? Başı boş oldum, nə vəkim. Kəndimə fazla güvəndim. Aptalca xətalar elədim. Nədən tək başıma yapa bilirim sandım, bilmirəm. Amma haqlısan, yox. Məhsə, get də burdan. Televizora soxur özünü. Kompüter yəni. Birlikdə çıxdığımız yolculuğa bir savaşçıya dönüşdün. Bir döyüşdə oldun. Adına layiq. Mən idim hazır olmayan. Məsə, yeməyin var, çıx get, suyun var, nəsəsən? Tuvaletin də var, boşdur. Yanında deyiləm, deyə eski halinə dönmək zorunda deyilsən. Məsə, get, bla, çıx get da, bir söz verəlim, gəl. Sən yanımda deyilkən, kafamın içindəki bana yol göstərən səsini dinləyəcəm. Sənin səsini beynimdə dinləyəcəm deyir, sən yanımda olmasan. Sən də aynısını yap, tamam mı? Mənim səsimi yəni.
Atası fəxr edir oğlundan. O iz bu iz eləmin at. Mənsiz yapa biləcəyindən əmin olmam gərək. Bax, atası fəxr edir həqiqətən. Atreus. Sorry. Bağışda. Dayan, Kratos üzr istədi. Wow. Don't be sorry, father. Üzgün olma ta. Ya daha yaxşı ol. Freyn sözünü ona verdi. Ha, güldü Kratos, güldü. Gördünüz onu? Kratos'un təbəssümünü gördünüz? Qucaq-qucağa dönürlər evə. Ay ya Allah, bu səhnə çox möhtəşəmdir. Döyüş səhnəsi deyil, qan tökmə səhnəsi deyil, amma çox möhtəşəm səhnədir. Yazılıb da silinməyən heç bir şey yoxdur, unutdun mu? Kəhanətin yolundan yürüməməliyik. Kendi kaderimizi yazacağız o zaman. Sindirin evinədən. Uf, nə epik söhbətdir. Kratosun və anasının dediyi sözü özünə soxdu Kratosa. Və Kratos da üzü güldü, gördünüz, sevindi yəni o söhbətə. Xoşu gəldi, başa düşsə istədiyi kimi oğul böyüdür. Və fəxr edir öz oğlundan. Çox möhtəşəm səhnədə. Məsə bir dənə baş fikrimi dağıtmasaydı, lap yaxşı olardı. Nəsə, bu bölümü burada bitirim. Növbəti bölümdə gedirik ağaca. Bizim ağac dostlarımıza izah edin vəziyyəti ki, artıq hel köpəyi də bizim tərəfimizdədir. Bizimki silahlarımızdan biri də artıq bir növ. Və heç bir şey. Kəhanətin içinə sıçacaq. O üç dənə yorunun təpəsinə sıçacaq və hər şeyi bizim istədiyimiz kimi eləyəcək. O kainətin yazıldığı kimi yox. Mən sizlə burada sağollaşıram. Çox epik bölüm idi və plus da ki, zireh və zirehə düşən işıq bu dəqiqə çox möhtəşəm görünür burada. Çox belə epik görünür. Bu möhtəşəm notlarda sağollaşıram. Xatırladım ki, oyun seriyasının sponsoru Kral Games PlayStation oyunları üçün çox sərfəli və ən əsas da zəmanətli oyunlar ala biləcəyiniz onlayn mağazadır. Girirsiniz, day disk almırsınız, girirsiniz, yazırsınız, oyununuzu seçirsiniz, alırsınız. Oyunu sizə təqdim edirlər, oynayırsınız istədiyiniz qədər. İstəyirsiniz onlayn, istəyirsiniz offline, istəyirsiniz hesabat, istəyirsiniz prosto PlayStation-ın beyninə. Sağ olun, növbəti videolarda görüşənə dək.